Mən Masallı rayon Yeddömək kənd sakini Əzov Elman Nadiroğlu. 6 uşaq atasıyam. Heç birisi məktəbə hal-hazırda gedə bilmir. Yaşayışımız da bundan ibarətdir. Dəmir yol qazarmasında müvəqqəti sığaca tapmışıq. Evimiz, eşimiz uçulub. Deməli, yeri məmurlar hamısına müraciət edirik, qardaş. Bizə baxmırlar. Bu ikinci gündə Qəzəfər müəllimin yanındaydıq. Qəbulda dedi, get nə bilsən elə. Məşğulluq idarəsinin rəisi Elsəvər müəllimin dəfələrlə qəbulunda olmuşam. Deyir, səninkindən qabaq 2000 nəfər adam var, mən səni işə götürə bilmirəm. Get nə bilirsən elə. Oradan sosial müdafiə fonduna gedirəm ki, qardaş, bizə sosial verir, biz heç verdə işləmirik. Acımızdan qırılırıq, ölürük, bir köpük heç yerdən gəlirimiz yoxdur. Niyə bizə sosial vermirsən? Deyir, get nə bilirsən elə. İndi də hal-hazırda yoldaşımın gördüyünüz kimi qışları işləmir, xəstədir, nə analıq pul alır, nə heç nə. Xahiş edirik, bizə sosialı versinlər, ya bir dəfəlik yardım versinlər, biz acımızdan qırıldıq. Qardaş, intihar eləmək dərəcəsində gəlib çatmışıq, ya da ki, biz Respublikanı tərk edək, gedək bizə Putin qardaşımız bizə bir köməkli eləsin. Sizin başda dönəm, bizə köməkliyiniz xahiş edirik sizdən artıq dərəcədə. 6 uşaq atasıyam, 6 uşaq, 3-ü də pəhləli eləyir, 14 yaşında uşaq pəhləli eləyir, pəhləli. Məktəbə gedə bilmir, yayınır məktəbdə. Bir də Elsəvər müəllim, məşğul idarəsinin rəisi, Qəzəfər müəllim, bizim bir hakimimiz, qəbulunda olmuşam ikinci gün. Baxmır, qardaş, baxmır. Deyir, get nə bilsin elə. 14 yaşında mənim 3 uşağım, 2 qız, 1 oğlan, fəhləlidir. Sahədə günü 6-7 matı işləyir, məktəbə gedə bilmir. 15 yaşında uşaq necə fəhləli eləsin? Xahiş edirəm, bizə köməkli eləyin artıq dərəcədə. Heç bir sosial yardım almırıq, heç bir yerdə bir köpək qazancımız yox. Heç bir işimizdə yox. Yaşayışımız da bu göz qabağında, yoldaşımdakı kilə yaxındı, qışları şişəsi tutulub. Nə pensiya verirlər, xəstəxanaya edirik, Cəlil müəllimin qəbuluna. Deyirək ki, ged o ayına, 2000 manatı gətir, sonra onun qısımı düzəldirəm. Və biz neyə, dərdimizi hara deyək, axı biz Respublikanın övladlarıyıq. 2 ildən sonra məndən saldat istəyəcəklər Qarabağa. O uşaq xəstə necə gəlib Qarabağda döyüşəcək? Xahiş edirəm bizim bu dediklərimizi bir lazım orqanlara çatdırasınız.